müddət sonra isə Müşriqin məzarından kim tərəfindən qovulduğu bilinməyən bir məktub tapılır. Müşriq, bax gəlmişəm. Deyirdin səni görmək istəyirəm. Gəldim. Yadındadır mı söz vermişdin ki, nə vaxt görüşsək saqqız alacaqsan mənə? Səni almaq qismət olmadı, bax. Mən aldım səni. Darıxıram sənin üçün. Səsin, gülüşün getmir qulaqlarımdan. Səni heç vaxt unutmayacağım. Həmişə gecə yuxusuzluqdan şikayət edirdin. İndi rahat yatmışım. Sənsizlik ağır idi. Amma bilirdim ki, yaşayırsan. İndi daha ağır gəlir sənsizlik. İndi daha ağırdır. Məkanın cənnət olsun, Müşün. Qəlbimdə əbədi yaşayacaqsın. Tanımadığın, tanışın. Təkcə sevdiyinin deyil, bütün Azərbaycanın qəlbində yaşayacaqsan, Müşfiq. Ruhun şad, yerin beşdə olsun.